Bir de yadıma düşmüşken, şənbə günü saat 7'de geldi bize. Akşam. Afaq Bəşirqızı olacaq. Ay, ne güzel, can. Ne güzel. Afaq, xeyir, xeyir işdir. Hə, oturup söhbət edeceğim. İkimiz gələ bilmərik. 5 nəfər gəlir, onu deməkdir, problem yoxdur. Gəlirik. Bax, can, dəvətə bax, canlı efirdə birbaşa. Canlı efirdə. Gəlirsən şənbə günü, akşam. Şənbə günü aynı çəsir. Sabah yok, birisi gündür. Sabah da, sabah da, sabah. Sabah. Sabah çekilişim var senin, saat 7'de Afaq Hanım 5'de olacak. Ben de mübarek diliyorum, tebrik ederim. Kur'an'ın için darıkmışım. Yusuf kanalımı da tebrik ederim. Sağ ol canım. Çok teşekkür ederim. Uşağı da getir, yaxşı. Uşağım benim sevgilimdir. Dünən mənə evlilik təklif elədi verilişdə. Bəli, bəli, bəli.